Ölüm haqqında tibbi şəhadətnamə bundan sonra elektron qaydada veriləcək. Xəzər Xəbər xəbər verir ki, bununla bağlı Səhiyyə Nazirliyinin kollegiyası insan ölüm anının müəyyən edilməsi, reanimasiya tədbirlərinin dayandırılması meyarları və qaydasında dəyişiklik edilməsinə dair qərar qəbul edib. Dəyişikliyə əsasən, şəhadətnamənin verilməsi üçün müraciət edən şəxs vəfat edənin və özünün şəxsiyyətini və qohumluq əlaqəsini təsdiq edən sənədləri tibb müəssisəsinə təqdim etməlidir. Tibb müəssisəsi tərəfindən qeyd edilən sənədlər yoxlanıldıqdan sonra vəfat edənin müraciət etmiş ailə üzvü və ya qohumu şəhadətnaməni elektron xidmət vasitəsilə əldə edə bilər. Ölüm haqqında məlumat tibb müəssisəsi tərəfindən dərhal Səhiyyə Nazirliyinə, Səhiyyə Nazirliyi tərəfindən isə həmin gün elektron hökumət informasiya sistemi vasitəsilə Ədliyyə Nazirliyinin informasiya sisteminə ötürəcək.